Burada Çiyələlinin sinəsindən endim aşağı. Belə bir şey qarşıma çıxdı. Deməli 3 ədəd taxta bastırıblar. Hardasa başların 20 santiyə qədər göy rəngdə rəngləyiblər, mavi rəngdə. Sonra yanında da bax elə bir daş var. O daşdan mən bir neçə yerdə görmüşəm. Bizdə orada Orta Yal tərəfdə də vardı belə bir şey, amma taxtalar yox idi. Ola bilər ki, burada nəsə bastırıblar. Belə rəngindən yeni bir şey oxşuyur. Amma inanmıram da ki, bizimkilərdən kimsə gəlib bura çıxsın. Hər halda